Xoş gördük hər birinizi, dəyərli izləyicilərimiz. Abşeron rayonu Məhəmmədli qəsəbəsinin girişində magistral yola yaxın 3 sotlu kubçalı tam təmirli, bütün əşyaları ilə bir yerdə satılan 4 otaqlı çox gözəl həyət evimiz satışa çıxıb. Gördüyünüz bu həyət evidir. Həm torpağın, həm də evin kubçası var. Yerləşmə yeri də çox yaxşıdır, magistral yola yaxındır, kanalizasiya sistemi də mərkəzidir. Evin qarşısında navesi də yığılıb. Qeyd etdiyim kimi, bütün əşyaları ilə bir yerdə satılır. Yalnız elektronika götürülür. Qiyməti 125 min manatdır. Real alıcılara da endirim olunacaq. Hər kimə qismət olacaqsa Allah xeyrini versin. Həyəti böyükdür. Evin üzü Aqlay daşı ilə üzlənib. Daxil olaq evə. Alboy vurulub, kombi, istilik sistemi quraşdırılıb. Dəhlizi genişdir. Evin kvadratı 120 kvadratdır. Evə daxil olarkən sol tərəfdə mətbəx, sağ tərəfdə qonaq otağı yerləşir. Mətbəxi genişdir. Təkrar qeyd edirəm, bütün əşyalar qalır, yalnız elektronika götürülür. Daxil olaq qonaq otağına. Qonaq otağı da maşallah olsun böyükdür. 7-nin 4-dədir. Çox gözəl təmiri var. Daxil olaq yataq otaqlarına. Bura uşaq otağısı nəzərdə tutulub. Ən böyük yataq otağı bu otaqdır. Bütün otaqları geniş, həm də işıqlıdır. Bir daha elanı yeniləyim. Məhəmmədin girişində yerləşir, magistral yola yaxındır. 3 sotda sənədlər tam qaydasındadır. Həm torpağın, həm də evin kubçası var. Qiyməti 125 min manatdır. Elektronikadan başqa bütün əşyalar evdə qalır. Təmiri də göz qabağındadır. Əlavə hər hansı bir sualınız olsa, videonun aşağı hissəsində əlaqə nömrəmiz qeyd olunub, əlaqə saxlaya bilərsiniz.